Gözlerine de ki, girmesinler yuhuma. Ne kederli, ne sevinçli, ne şirin vedeli. Dudaklarına de ki, çekilsinler hayalimden. Pıçıltılı gileyli, hedeli. Ömrün illeri çiğnime yığılıp qalaq qalaq nə qəm. Gel bir ebedi an seninle el ele, söz söze, fikir fikire qalaq. Belki de ötüp geçen günler en güzel günün müqəddiməsiymiş. Belki de bu nigaranlık, bu incimeler məhəbbətin sesiymiş. İki el örtdü gözlerimi, söndü sırrı dünyanın. Bu üfüksüz, bu sahilsiz, bu tipsiz karanlıkta seni gördüm. Ellerin dedi mənə gözlerini gülüşünü, dodaklarının kalbinin gülüşünü. Ellerinin nefesi elə yumuşak, elə ilıqdı. Dedim, yəqin gülmüşsünüz. Bir ömür qalaydım belə, ellerinin bu nurlu karanlığında, ülfetinin sərxoş qurbanlığında, rənglərdən uzaq, səslərdən uzaq, ellerinin nevazişindən başqa, her cürə istəklərdən uzaq, mümkünlərdən, gərəklərdən uzaq.